ikinci qrup veriblər mən sənə. Yazıblar ki, orada sən işçi qüvvəsinə qadirsən. Mən kim götürəcək? Yəni bu halla kim götürəcəksə mən işə, sabah problem yoxdur. Çıxım gedim deyim ki, məsələn, gələ bu sənədlə mənə iş ver işləyim. Kanalımıza müraciət edən Hacıqabıl rayon sakini Samit Seydiyev deyir ki, artıq 10 ildir ki, o nadir görülən xəstəliyə düçar olub və bunun üçün də ona ikinci qrup əlillik təyin edilib. Şikayətçi bildirir ki, ona ikinci qrup təyin edilsə də sənədlərə işləmə qüvvəsi olduğu yazılıb. Lakin o yeriməkdə belə çətinlik çəkdiyini deyir. Vətəndaş onun sənədlərinə düzgün baxıb birinci qrup əlillik təyin edilməli olduğu halda onun ikinci qrup əlilliyinin də kəsildiyini deyir və üzünü aidiyyatı qurumlara tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Seydiyev Samir Məzahiroğlu. Mən sənəd veriblər qrupla bağlı. İkinci qrup veriblər mən sənəd. Yazıblar ki, orada sən işçi qüvvəsinə qadirsən. Mən hansı işçi qüvvəsinə qadirəm? Onu soruşmaq istəyirəm ki, necə hansı işçi qüvvəsinə qadirəm ki, mən yəni bugünkü gündə görür, hamı görür, tanıyır. Xəstəliyin Bextrev xəstəliyidir. Yəni deyirlər ki, nadir olan xəstəlikdə, çox nadir olan xəstəlikdir. Tək-tək adamlarda olur. Sümükdə, ilikdə quruma gedir. 10 ildir. Əsgərliyə getmişəm, hərbi xidmətdə olmuşam. Orada 3-4 aydan sonra bu xəstəliyimə, yəni tapıb bu xəstəlik. Yəni gəlmişəm evə, hərbi xidməti başa vurub. 130 manat pensiya alıram. Kəsilib. 2 aydır da o kəsilib, yəni bu ay deyiblər düzələcək, amma o da yoxdur. Nə sosial yardım var, heç yerdən yəni gəlir yeri yoxdur. Yəni yaşda atadır, anadır, o da orada işləməklə, yəni əmələ gələn dördə. Xahiş edirəm, mən qrupumu düzəlsinlər. Mən yəni ikinci qrupa qadir insan deyirəm də. Burada sənətdə yazılıb ki, siz hansısa işçi qüvvəsinə qadirsiniz. Mən bugünkü gündə gedim kimə deyim ki, mən hansı işçi qüvvəsinə qadirəm, mən kim götürəcək, yəni bu halla kim götürəcəksə mən işə, sabah problem yoxdur. Çıxım gedim deyim ki, məsələn, gələ bu sənədlə mənə iş ver işləyim, ancaq mən orada nə tər işləyəcəm, necə işləyəcəm, mənim özümə də yəni maraqlıdır. Yəni kimə də deyirəm ki, yəni qardaş onlar belə deyir ki, sən işçi qüvvəsinə qadir deyirsən də, yəni bu, yəni hamı deyir də, bu sənəd yəni göz qabağındadır ki, mənim yəni əziyyət çəkdiyimi hamı bilir. Məhəllədə başdan ayağa kim istəyir, gəlsin məsələn soruşsun ki, o nə tər gəzir, yəni insanlar var ki, mən gedmişəm Bakıya yoxlanışa, Bakıda yoxlanışda mənə qız deyir ki, siz deyir, yəni özünüzü görünə günə salmışsınız ki, yəni bugünkü günə deyir, siz özünüzü görünə günə salmışsınız ki, pensiyaya görə. Yəni mən salamat olsam bugünkü gündə, mən o pensiyaya zaten heç nə lazım deyir. Mən dövlət, yəni lazım olan dövlət özümə aid olan qrupumu versin, birinci qrupumu versin. Heç əməliyyat deyil, heç kimlə, yəni heç insanlardan heç nə istəmirəm. Yəni dövlətdən istəyirəm. Xahiş edirəm, mənim işimə baxılsın. 3 gündür mən yatmıram, qardaş. 3 gündür mən yatmıram, xəstə atadır, ciyərləri xəstədir. Ana da gözündən əlildir. Yəni gözündə problem var. 6 baş aylıq evin içində, qardaş, 130 manatla dolanmaq olar. Öz aramızdır. 130 manatla indiki gündə kim dolana bilir?